saatdan sonra Erməni ilə 3-cü yer üçün güləşəcəm və dünya çempionatı medalım yoxdur. Udusan medal əldən gedir, həm Erməndə, həm həmin günü 77 şəhid vermişdik. Bu kino senaryo da əməlli başlar. Kino senaryo, axırı girdim hamama, əl-üzümü yudum soyuq suyla ki, özümə gəlim, baxdım özümə gələ bilməm, getdikcə də gücüm azalır, həyəcan məni yeyir. Axırı özümə qayıtdım ki, kişi, bu günə kimi nə qədər Erməni udmuşsan, bu dəfə uduzacaqsan. Başa düşdün, bunu qoy qırağa. İndi bunu qoymuşam qırağa, ən pis variantdır ki, uduzacaqsan da, səni öldürəsi deyirlər ki, bu günə kimi udmuşsan da, 13 dəfə, bu dəfə də uduz günə. Bunu indi psixoloji qoymuşam qırağa aşağı, elə bir ki, uduzmuşam. Deyim, Mirin medalı yoxdur deyə, onun həyəcanı mənə lap sıxır. Onu qırağa qoymaq olmur amma. Hə, onu qırağa qoymaq olmur ki, udursam necə, Mirin medalı yenə əldən gedir. Mənim 34 yaşım olacaq, bəlkə dünya çempionatı bir də güləşmək mənə nəsib olmadı. İndi ayağım belə oldu, indi bir aydan sonra dünya çempionatı güləşə bilməyəcəm. Getdi əldən, kariyeramın sonlarına yaxın. Bu qoymur məni. Gəldim Razminka döşəyə çıxacam. Yenə deməyimlə deyil, Ermənini qoy qırağa, medalı qoy qırağa. Yenə bütün psixoloji baxıram ki, əsirəm də, gücüm yoxdur. Bir nəfər yaxınlaşdı ki, bəs zəng gəlmişdi, cənab prezident görüş izləyəcək ha. Hə. Onsuz da mən yoxam da, cənab prezident izləyəcək, vapşım yoxam. Məsuliyyət, həm sevindirirəm də məsuliyyət. Həm sevindirirəm həm də məsuliyyət ki, hardasa təsəlli var ki, uduzdun da, amma bilirsən ki, sən uduzmağı ölkə başçısı görübdür. Adam baxmada sıxılır. Döşəyə çıxdım, 3-0 uduzuram, hələ o həyəcan məndən çıxmayıbdır. Baxıram ki, yox, getdikcə gedir sıxfatka. Çünki qoy qırağa hər şey, bu sənin son görüşün deyilə. Bu görüşü bundan sonra güləşməcəyin, amma bu görüşü üçün, o medalı qazancına. Sən bayaq dediyin kimi, qardaş, həmin o kin, nifrət, güdrət, hamısı yığıldı bir yerə, özümü bir təhər toparladım. Bəlkə də heç vaxt elə güc gəlməmişsin. Heç vaxt elə güc gəlməyəm. Məsəl üçün, güləş tarixində elə bir fənd olmayıbdır. Həm balaca çək, həm rəqibi qaldırıb atasın. Çox xayiş edirəm. Bax, o göydə olanda bilirəm, bəlkə də tam dəqiqəndə, onu nə fikirləşirdin? Göydə tutmuşsan ermənini, gəzirsən. Xalçada gəzirsən, yəni həmin an onu bil ki, kim baxırsa idmanı sevən, sevməyən, kim baxırsa ürəyə fərəhlə dolmuşdu ki, yəni çapalıyır, erməni də çapalıyırdı sənin əlində. Mən onu qaldıranda, Tural, istədim qaldıran kimi atım, iki xalım alım, sonra oturum müdafiəyə ki, xal verim, sonra fikirləşdim, birdən gələr çatar rəqib, 23 yaşlıların Avropa çempiondur, gəncdir. Qoy həll edeyim. Bunu Həsən Əliyev də qıraqdan qışqırdı ki, at onu çinivə, at çinivə, yuxarı at, yuxarı at, yuxarı atdıqca baxdım, çinimi ata bilərəm də, məşqlərdə eləyirdim, Həsən görürdü onu. Attım çinimi, elə oldu ki, Həsən dedi ki, tələsm atmağa, çalış ki, nəncə, böyük xal alasan da, yəni böyük xal alım ki, hesabı qoruya bilim sonra. O döşənin qırağına aparmaqda məqsədim odur ki, mən buna bir dənə təkan vuracam. Nə olacaqsa bilmirəm də, ola bilər, orada ən az xal olsun. Amma var gücümü qoyub orada bir dənə təkan vuracam ki, ən böyük xal alım. Orada da elə bir qeyri, elə bir şey alındı ki, həqiqətən deyirəm, elə bir gücü idi, bilmirəm, illərin nifrəti. Çox rahat görünürdü kənardan, ona görə sonra. Mən məsəl üçün... Yəni, mən onu deyirəm ki, mən bilirəm ki, orada sənin nələr çəkdiyi heç kim başa düşəməz, amma kənardan deyirsən ki, qaldırdı, fırlatdı, sırtdı yerə. Elə deyil axı, yəni. Mən məsəl üçün o görüşdən sonra, o təkandan sonra, mən bəlkə bir 10 gün, 15 gün belimin ağrısından gecələr 50 dəfə dururdum yuxudan. Dəyər də mualdir. Əlbəttə dəyər. Sən birincisi erməni rəqibini onu eləmsən, həm ölkən üçün, bayrağın üçün bunu eləmsən, ölkə üçün, bayrağın üçün hər bir şeydir. Yəni bu tək Azərbaycanda ajataş doğurmadı. Türkiyə mətbuatı da çox böyük diqqət göstərdi buna. Mən keçin zəvvəl bir verişdə onu dedim. Tural, 13 dəfə erməni udmuşdum. Bir nəfər niyə bunu belə abartmadı, yəni böyütmədi ki, əgər elə idman xəbərlərində 30 saniyə Taliyə Məmmədov erməni idmançısını udaraq finala vəsiqə qazandı, söhbət qutardı, getdi. Amma Türkiyə mətbuatı, biraz türklər də xoşlayır öz qəhrəmanlarını geniş qəhrəmanlığa daha da bir qəhrəmanlıq qatsınlar. Belə bir şeyi xoşlayırlar, həm də haqqına eləyirlər. Həmin günün 77 şəhidimiz olur, mən məsəl üçün yaxın qohumum var, Radik, qardaşım hərbicidir. Mənə zəng elədi ki, qardaşım, bu gün həm 77 şəhidimiz olur, nə olur olsun, sən o erməniyə uduzmacına. Nə olur olsun, sən onu uduzmacına. Nə qədər motivasiya dolu sözlər deyilib sənə görüşdən əvvəl? O şeyi danışanda belə tüklərin biz-biz olur, onun sözü. Yəni ki, mənə elə bir iki qat məsuliyyəti şey elək ki, nə olur olsun, mən burada ölsəm də, qolum qıçım qırılsa da, mən bu ermənini udmalıyam.